Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Son vaxtlar sosial şəbəkələrdə Rəşad Dağlıya qarşı yeni ittiham irəli sürülməsi barədə xəbərlər yayılır. Məsələyə Rəşad Dağlının vəkili Elvin Əliyev münasibət bildirib. Vəkil səsləndirilən iddiaların yanlış olduğunu və absurd xarakter daşıdığını qeyd edib. Daha ətraflı Baku TV-nin süjetində.